90 dəqiqə ilk statsalda oyunumdu. Biraz gərginlik var idi, həyəcan var idi. Amma ikinci saniyə hamısı keçdi. İnşallah indi qələbə qazanmış. Klublarımız daha çox əcnəblərə güvənsə də, son illər ölkə futbolunda xeyli gənc adından söz etdirə bilib. Bu mövsümün açılışı adına namizədlərdən biri də Neftçinin 20 yaşlı playmaker Cavid İmamverdiyevdir. Cavidin bir çox özəllikləri var. İmamverdiyevin əsas üstünlüyü kəsərli ötürmələr vermək bacarığıdır. Cavid bəzən elə ötürmələr verir ki, rəqib müdafiəçilər bu ötürmələri yalnız seyretməklə kifayətlənməli olurlar. Yüksək texnikası olan Cavid eyni zamanda qüvvətli zərbələrə malikdir. Meydanda çox hərəkətli nəzərə çarpır. Driblingi hesabına bir neçə müdafiəçidən rahatlıqla sıyrıla bilir. Təbii ki, onun çatışmayan cəhətləri də var. Əsas çatışmayan cəhəti qeyri-sabit oyun sərgiləməsidir. Bir oyunda parlayıb növbəti oyun özünə bənzəməmək Cavidə xas xüsusiyyətdir. Fiziki hazırlığını bir qədər artırsa daha faydalı ola bilər. Cavid əsl playmakerdir. Öz üzərində çalışsa İmamverdiyev həm Neftçinin, həm də millinin aparıcı futbolçusuna çevrilə bilər. Bu futbolçuya diqqət yetirin.